28 May Respublika Günü münasibətilə Veteran Tankçılar Birliyinin üzvləri ATV telekanalının əməkdaşlarını mükafatlandırıb. Mükafatlandırma mərasimində çıxış edən Veteran Tankçılar Birliyinin sədri Hacı Əzimov, müharibə başlayan gündən daim vətənpərvərlik ruhunda proqramlar hazırlayan, döyüşlərin getdiyi qaynar nöqtələrdən operativ və obyektiv xəbər çatdıran ATV telekanalının rəhbərliyinə və əməkdaşlarına birliyin adından təşəkkürünü bildirib. Vətən müharibəsində peşə borcunu ləyaqətlə yerinə yetirən ATV-nin 7 əməkdaşı Fəxri Fərmanla, bir əməkdaşımız isə milli qəhrəman Albert Agarunovun ordeni ilə təltif edilib. Qələbəni göstəriblər bizə. Biz görmüşük ki, nə qədər əziyyət çəkirlər o top ateşləri, raket ateşlərinin ardında, Bərdədə, Gəncədə, ağır günlərdə, döyüş bölgələrində bir əskər kimi, bizim baş komandanın əskəri kimi bu jurnalistləri göstərdilər. Və biz belə fikirləşdik ki, Veteran Tankçılar Birliyindən ki, mükafat büyünləri Fəxri Fərman və bu Albert Agaranovun mükafatını təqdim eləyək.